Ölkə başçısının tapşırıq və tövsiyələrinə əsasən, Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbərləri bölgələrdə vətəndaşları qəbul edir. Onların müraciət və təkliflərinin, ərizə və şikayətlərinin həlli üçün operativ tədbirlər görürlər. Növbəti belə qəbul İsmailidə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı tərəfindən keçirilib. İsmailli şəhərindəki Heydər Əliyev mərkəzində təşkil olunan qəbulda İsmailli, Qəbələ, Oğuz və Şəki rayonlarından gələn 18 nəfərin müxtəlif məsələlərlə bağlı müraciətlərinə baxılıb. Müraciətlər əsasən dini icmaların dövlət qeydiyyatı, məscidlərin tikintisi, təmiri, bərpası və yenidən qurulması, yerlərdə dini qurumların vəziyyəti və digər məsələlərlə bağlı olub. Qəbul zamanı hər bir vətəndaş diqqətlə dinlənilib, qaldırılan məsələlərin araşdırılması və qanuna uyğun həlli barədə konkret tapşırıqlar verilib. Bir sıra məsələlər yerindəcə operativ sürətdə həll edilib. Komitənin səlahiyyətlərinə aid olmayan məsələlər isə aidiyyəti qurumlara çatdırılması üçün qeydiyyata alınaraq nəzarətə götürülüb. Şəmsistan Fikrətli, Rəşad Aydın, Dünya TV.